Bismillahirrahmanirrahim. Salamun aleyküm aziz izleyiciler. Hər birimizi xoş gördük. Bugün mənə və mənim ətrafımda olan bir çox insana çox əziz, çox dəyərli qardaş var. Kərbəlayı Samir qardaşımız. Onun doğum günüdür. Gecə vaxtı ilə gəlmişik isti-isti Kərbəlayı Samiri öz evində təbrik eləməyə. Elə deyirəm, səbəbkarın özünlə də həm elə yaxından tanış olasınız. Kənan ayaqlarımız var olsun, emin. Minnətdaram. Öpürəm gözlərindən. Allah sənə də ömür və bərəkət versin. Sən də bizim üçün dəyərli qardaşsan. Allah səni bizim üstümüzdən əsik eləməsin. Amin Kərbəlayı. Allah köməyin olsun. Sən bizim hər birimiz üçün dəyərlisən. Və Kərbəlayı Samir də mənim çox ortaq dostlarımız, ortaq qardaşlarımız var. Və onlardan biri də Əhl-i Beyt Məddahı Hacı Zahir Mirzəvidir. İndi hal-hazırda da Hacı Zahir Mirzəvi. Gələr başımızın üstündə hazır və nazır olar inşallah. Salam aleykum. Aleykum salam. Başımız var olsun əziz dostlar. Kərbəlayı Emil qardaşımızın izləyiciləri, mühtərəm izləyicilər, dostlar, qardaşlar. Mən də təbrikçilərə qoşulam. Sizə uzun ömür, can sağlığı arzulayıram. Samir. Öpürəm. Allah sizə var eləsin. Allah sizə bizim üstümüzdən əziz eləsin. Bir yaşamın söz var. Deyir ki, böyük oğlunu alasan. Kardeşimiz demiş ki, eğer bundan bu böyük olur. Bundan da olmasan da sen ne varsın. Allah ömrüye bereket versin. Allah sen bize çok görmesin. Ve inşallah bir neyse zazı özler bir şey okuyayım. Şey oku, ha, bize boşuyorum. Baş üstü. Sen inşallah ile hazır okuyu okuyu yandırarsan şamları inşallah sonra da üfleyersen inşallah. Bugün senin ad günündür ay kardeş. Güzel günün şad günündür ay kardeş. Bugün senin ad günündür ay kardeş. Güzel günün şad günündür ay kardeş. Kardeşlerim seni tebrik eyleyin. Qüssədən azad günündür ay kardeş. Kardeşlerim seni tebrik eyleyin. Qüssədən azad günündür ay kardeş. Diyey bahem mübareştir maşallah. Güzel keçer ayun ilün inşallah. Bahem diyeş mübareştir maşallah. Güzel keçer ayun ilün ay kardeş. Ay kardeş, ay kardeş, ay kardeş, ay kardeş. Sen tebrişinem ay kardeş. Ay kardeş. Təbrik edirəm. Allah sizə Həzrəti Əbülfəzəl yəni qonaq eləsin inşallah. Amin inşallah. Sənə mövlud günü şəhadət arzu edirəm. O gün olsun ki, sənə şəhid xəbəri yetişsin. Amin inşallah. Sən buna mövludunda şəhadət arzu edirsən. Bəli. Yəni indiyə qədər sənə eləyən olub bunu, yəni bu arzunu sən deyirəm Allah. O saxla sürəcün söhbət edir. Ad gündə sənə şəhadət. Mən sənə əziz dostlarla ad günündə sənə şəhadət. Amin inşallah. O gün olsun ki, sən şəhid olasın. Amin. Biz gələn şəhidlər haqqında oxuyaq sən. Orada şəhidlərə özüm sən də biraz şey adamsan, bir də çəkəsən bala. Heç nə əzizlərim. Dualarımızda da unutmayın bizləri. Allaha əmanət olun.